insanın səbri olmasıdır, təmkinli olmasıdır. Quranın ayələrinə baxanda görürük ki, Allah mübarək Quranında buyurur, İnna Allaha ma'as sabirin. Allah o bəndələri sevir, o bəndələrin yanındadır, o bəndələrin birlikdədir, o bəndələrin səsini eşidir ki, o bəndələrdə səbr olur. Amma çox təəssüflər olsun, çox təəssüflər olsun, xüsusən bizim bu eldə bir ana, bir nənə, bir axsaqqal, bir böyük, hansısa yersiz bir şeyə qəzəbləndiyi zaman nəinki səbirdən çıxın, üsyan edin, küfür edin, Allaha qarşı çıxın. Məlun olur, lənətlənmiş olur. Nə Allah qalır, nə Peyğəmbər qalır, nə İmam qalır, nə Quran qalır. Bu bizim cəmiyyətin gördüyü məsələlər. Düzdür bugünkü günə hamımız birlikdə əstağfurullah. Amma sabahsı günü həyatınızda hər hansı bir çətinlik baş verəndə üsyanda bulunmaq. Ona görə də bu məsələyə çox diqqət edir. Mən hər kəsdən xahiş edirəm. Hər kəs bu məsələyi ailəsində düzəlsin. Nə qədər bu məsələlər var bu kənddə bəla. Baxsaq görək, başqa kəndlərdə var. Amma bu kənddə olan ölümlər qədər heç bir kənddə o qədər ölüm yox. Allahın bəlası da həmin bunlardan lazımdır. Allah ömürdən bərəkəti götürür. Niyə? Səbəbi budur ki, bu kənd Allaha qarşı çox üsyanlar. Allah hamımızın ömrümüzə bərəkət versin. Ömrümüzə dəyər versin, əzəmət versin, gözəllik yaratsın. Allah Qur'an-ı Kerimdə buyurur, ey bəndəm, səbəri ol. Səbəri olsan, mən sənin dünyanı gözəl edərəm, ahirətini gözəl edərəm. Dördüncüsü budur ki, insan günahdan uzaq olur, davadan uzaq olur. Allah neçə dənə şeyin vasitəsilə insanların həyatından bəleyi uzaq edir, götürür. O vasitələrdən biri də məhsdə gəlib getməyi. İnsan nə qədər məhsdə gəlib getməyini artırsa, hələ bizim mövzumuz bundadır ki, buraya gələ namaz qılar, buraya gələ ibadət edir. Bunların hamısı lazımdır. Bir nəfər qapıdan çəli daxil olub, əlini qaldırırsa, buna deyərlər ibadət. Dizi üstü Allahın qarşısında oturub, əlini Allahın dərgahını açıb və Allahdan istəyirsə, buna deyərlər dua. Hər kəsin müşkülü var, hər kəsin dərdi var. Hərə bir şey istəyir Allahdan. Biz saxlamayaq ki, 10 gün məhərrəm gələcək, məhərrəmdə gələcək. Onda da gəlmək lazım. Amma başqa günlərdə də dərdin var gəlmək istəyir. Allah Qur'an-ı Kerimdə buyurur, Uduğuni əstəciblər. Gəl dua edilər, istə. Mən də istəyini verir, dualarını qəbul edir, səni eşidin. Beşincisi, məcdə gəlib gedən insanların o qədər dəyəri olar ki, Allah iki dənə mələyinə əmr edilər, biz onları görmədik. Tüm mələklər. Amma Allah onlara əmr edilər ki, ey mələklər, gedin ayaqlarınızı bəndəmin, qanadlarınızı bəndəmin ayağı altına salın. Allah nə qədər dəyər verir məclisdə gələn? Bu nimətdən istifadə edin. Allahın ən dəyərli yaratdıqlarından biri mələkdir. Mələyin işi budur ki, səhərdən axşama Subhanallah deyir. Elhamdülillah deyər. Subbuhun quddus Rabbul mələikətü varruh. Nə gözəl Allahsan. Sən paçsan. Sən müqəddəssən. Sən əzəlsən. Əvvəlsən, ahirsən. Zahiri də bilənsən sən. Batini də bilənsən sən. Dərdlərin hamısını bilənsən sən. Gəl bu gözəl haqdan Allahı çağır. Mələklər səhərdən axşama bu zikirlərindir. Allah deyir o mələklər ki, məni zikirlər, məclisdə gəlib gedənlərin ayağının altına salaraq qarışlar. Ta bütün bəlalardan qorusun.
xeyirlərindən biri budur ki, bu yolda gələn insanın həm dünyası xeyirdə, həm ahirətə deyil. Allah şəhid məqam verir. Əgər məqsdə gəlsəm də yolda dünyayı qalırsın. Elə də bir nəfər bu məclisin niyyətinlə evindən çıxan məqsdə gələ, yolda başına hər hansı bir şey gələ və dünyasını dəyişə, həmin insana Allah şəhidin məqamını verir. Dilimizdə ən dəyərli məqam Allah yanında şəhadətdir. Bu gözəl nimətlərdən istifadə edir.